Əziz valideynlərimiz və tələbələrimiz, hər birinizi salamlayıram və bu günlərim sizinlə xüsusi bir mövzunu müzakirə etmək istəyirəm. Bir neçə dəqiqə bundan öncə Change the World-ün apardığı bir mübarizəni əks etdirən bir filmi izlədik. Çünki biz ölkə təmsilçilərlə görüşlərimiz olur və bizə bu layihənin önəmliyi və bunun təhsil sahəsində olan faydaları daima müzakirə olunur. Amma bu günlərim çox təəssüf hissi ilə qeyd edə bilərəm. Bugün mən tək Azərbaycanda mübarizə aparıbsa, Change the World-ün apardığı mübarizə dünyadadır. Çünki bu günlərim yalançı, dırnaq arası BMT adı altında təbliğ olunan, qarşısına beynəlxalq layihə adı qoyulan layihələr valideynlərə və məktəblərə, müəllimlərə təbliğ olunur və insanların zamanına, maddiyyatına istifadə edərək bu layihələri onlara təbliğ edirlər. Əziz valideynlər, övladlarınızı qoşduğunuz layihələri araşdırın. Hər kəs sizə bu beynəlxalq sertifikat verir, bu sizin təhsil həyatınıza müsbət təsir yaradacaq deyə bir şey yoxdur. Siz araşdırın ki, bu təşkilat nə dərəcədə tarixə malikdir və hansı effekti yaradır və həqiqətən bu dəyərə malikdir yoxsa yox. Biz özümüz bu layihə ilə artıq 5-ci ilə daxil olur və amma dünyada artıq 25 ildir ki, Change the World mövcuddur və bu layihənin əsas məqsədi dünyada olan bütün gəncləri bir araya toplamaq və ən böyük tələbə networkingini yaratmaqdır. Və eyni zamanda BMT-nin tələbələr üçün təklif etdiyi ödənişli və ödənişli təcrübə proqramları və qrant layihələrindən yararlanmaqdır və ən əsası sizin övladınızın gələcəkdə diplomatiya sahəsində adımlamasına böyük bir cığır açır. Mən düşünmürəm ki, tək diplomatiya sahəsində gedən uşaqlar, ümumiyyətlə bu konferans uşaqlara public speaking, özgüvən, böyük ictimaiyyət qarşısına çıxış etmək, ingilis dilini daha hədəfli öyrənməyi də təbliğ edir. Və eyni zamanda bizim Change the World Akademi olaraq akademiyamız var və bu layihədə iştirak edən hər bir tələbə bu akademiyaya daxil olur və burada dünyanın məşhur siyasətçilərindən və diplomatlarından mentorluq təlimi alırlar və eyni zamanda karyera planlamasından faydalana bilərlər. Burada məqsəd gənclərimizə fayda yaratmaqdır və onları qlobal layihənin bir hissəsinə çevirməkdir. Övladlarınızı hansısa qlobal fırıldaqçıların alətinə çevrilməyin və övladlarınızı göndərdiyiniz layihələri diqqətlə araşdırın. Siz bunu bizim postlarımızdan, bizim auditoriyamızdan, tələbələrimizin çıxışlarından da görə bilərsiniz ki, Change the World həqiqətən də dünyanın yeganə akreditə olunmuş beynəlxalq BMT nəzdində fəaliyyət göstərən layihəsidir.